Bura yatakhanadır. Yatakhananın küncündə ayaq yolu ilə bura ayaq yoludur. Nə gündədir görünür. Ayaq yolu ilə üzbəyüz cəmi 3 kvadrat metrlik bir ərazi. 2 metr uzunu, 1 metr yarımı. Nə üçün istifadə olunub, nə əvvəlcədən nə üçün nəzərdə tutulub bilmirəm, amma deyir işlədiyi yerdən ona otaq veriblər. Amma sonradan bura yerləşdiriblər. Afında genolariz. Siz burada nə vaxtdan yaşayırsınız? Cavanda, uşaqda. Bura haranın yataqxanası gedir? Qabun, kaminat. Sizə bu yataqxanadan elə bu neçə kvadratdır bu indi yaşadığınız yer? Bu otağı veriblər yataqxanada ya başqa yer vermiş? Yox, başqa bir də var, cavan, birinci. Ay birinci. Birinci mərtəbədə. Hə, sonra mən kaminadan aparıb yuxarı. Orada sizin adınıza olan aşağıdır, birinci mərtəbə, hə? Onu kimə veriblər, başqasına veriblər? Ya, uzun yoxdur, uzun şey oldu, uzun çoxdan uzun idi. Bəs burada siz necə yaşayırsınız, şəraiti yoxdur? Yaxışdır, şöyə. Bayaq dediniz ki, yəni təcili tibbi yardım, skora pomoş çağırırsın, gəlib baxmırlar. Gündə gəlir, yenə burada. Müalicə aparmırlar, müalicə üçün? Bu da nədir, bura, banis saxlamayacaq. Bura nədir, yenə. Ancaq yenə vurub gedirlər, hə? Bəs ağrılarınız nədir, xəstəliyiniz nədir? Это не жеба мекту. Кимə yazmısınız? Не жебана. Nə cavab gəlir? Bu da sədi. Cəfəras olmaz uzu keçdir. Əməliyyat olunmalısınız, amma olmaz uzu. Olmaz? Hə. Neçə yaşınız var? Mən 60. Səni niyə aparmırlar xəstəxanaya? Yə yoxdur. Avtopol istəyir, kim istəyir? Kim istəyir pulu? Pulu kim istəyir? O da. Həkimlər, pulun yoxdur deyə səni seni əməliyyat eləmirlər, ancaq çarlarını kəsdi vurub gedirlər. Yox, deyə olmaz da, deyə baxın da. Uzun gecdi. Bura cəmi 3 kvadratdır, yəni qapıdan, buradan ora qədər 2 metr. En isə 1 metr yarım. Yəni 3 kvadrat metr. Bu otaq deyil. Ya nə balkon olub, nə olub bilinmir. Sonradan, yəni öz deməyinə görə birinci mərtəbədə ona otaq verilmişmişlər, komendant çıxarıb bura. O otaq başqasına verilib. Rus millətindən olan Larisa xanımdır. Bax bu şəraitdə yaşayır. Öz deməsinə görə dəfələrlə müraciət edib. Müayinələrini də cavabını göndərib Mehriban xanıma fonda, amma heç bir cavab verilməyib. İndi siz buradan kimə müraciət etmək istəyirsiniz? Kimdən kömək istəyirsiniz? Yox, əkimə getmişsə, analizə verəcəmsi, depozda deyə operasiya olmaz uşaqda, keçdi uşaq. Həkim deyib gecdir. Hə, uzun apostat elədi, uzun yikadır da, deyib. Onkoloji şiş deyib. Ay, səhv, mən ora baxıram da, deyib. Orada qeydiyyatdasınız? Hə, hə. Pensiya alırsınız? Yox. Bəs nə ilə dolanırsınız? Kim istəyir? Bizim kimi qonşular nə kömək eləsiniz? Hə, də, hə, o, çox, suda heç nə. Görürəm, çətinlik çəkirsiniz Azərbaycanca ifadə eləməyə. Rusca deyə bilərsiniz? Hə. Rusca danışın. Hə. Rusca danışın. İstəyiniz nədir? Onların hamısını Rusca deyin. Ne, bini se polagayu da, tam женщина, девушки есть на работе. Они мне полагают тоже, как бы,
полагать мне, кусты дают, еды вери. Мен да аз ерам да, ағды ерам да, оны көрем, пеш ерам да. Бұны даманы жері біраз кәсі. Әкім деді, бұны дама, бұ да игна бұры, әкім кеді. Онда на кадын қам кетмейсті, чоқ сары ба, қоқты, язық.